Bura Sabir bağıdır. Dünən verilən qərara əsasən artıq içəri şəhərə giriş bu istiqamətdən giriş qadağan edilir. Bura İstiqlaliyyət küçəsidir. Və qərarda bildirilir ki, İstiqlaliyyət küçəsinin Azərbaycan prospekti ilə kəsişməsindən, yəni o parkovkanın arxasından olan hissədən etibarən burada artıq qadağan edici nişan qoyulub. Əvvəllər burada taksilər turistləri daşımaq üçün park eləyirdi. Parklama üçün əraziləri var idi. Amma artıq burada zolaqlar çəkilib. Mikromobilliyi təmin etmək üçün belə bir addım atıldığı qərarda bildirilir. Bura Nizaminin heykəli, Nizami Parkı. Yəni bu hissə artıq bütün nəqliyyat vasitələri üçün qapadılıb. Bura yəqin ki, COP29 ərəfəsində turistləri daşıyan avtobuslarımı, mikroavtobuslarımı üçün açılacaq həmin ərəfədə. Amma indi bura tamamilə bağlıdır və girişə icazə yoxdur. Mən indi yaxınlaşıram içəri şəhərin Qoşa Qala Qapıları adlı hissəsinə və burada da görürsüz, qala qapılarının girişində həm elektron lövhə yerləşdirilib və o lövhədə də giriş yoxdur yazısı var və stop işarələri yerləşdirilib ki, bu küçəyə giriş ümumiyyətlə qadağandır. İstiqlaliyyət küçəsinin digər hissəsi də Əzizəliyev küçəsi ilə birləşir. İndi oranı da deyəcəm. Bura bütün vətəndaşların, turistlərin piyada girişinə icazə verilir. Lakin fərdi avtomobillə, taksi ilə və s. ilə əraziyə yaxınlaşmaq ümumiyyətlə qadağan edilir. Qərarda o bildirilir ki, İstiqlaliyyət küçəsindən Əzizəliyev küçəsi daxil olmaqla içəri şəhər sakinləri, diplomatik nümayəndəliklərin şəxslərini daşıyan avtomobillər, operativ və texniki nəqliyyat vasitələri, yəni polis, təcili tibbi yardım avtomobili, yanğın söndürən və s. Əraziyə girə bilər. Eləcə də müəssisələrin təchizat zəncirinə məxsus olan avtomobillər əraziyə girə bilər. Lakin Neftçilər prospektindən olan girişdən, yəni bu girişdən heç bir avtomobil içəri girə bilməz. Qərarda bu bildirilir ki, bu girişdən içəriyə heç bir avtomobil keçə bilməz. Gördüyünüz kimi, polis əməkdaşı taksi sürücüsünü ərazidən uzaqlaşdırdı ki, həmin küçə ümumiyyətlə bağlıdır. Burada dayanan avtomobillər də müəssisələrin təchizat zəncirinə aid olan avtomobillərə, diplomatik nümayəndəliklərin avtomobillərinə və operativ və texniki avtomobillərə giriş, dediyim kimi, bu küçədə bağlandığı üçün yalnız Neftçilər prospektindən olan hissədən icazə verilib. Mən indi Əzizəliyev küçəsi ilə Neftçilər prospektinin kəsişməsinə qədər düşəcəm və yol ümumiyyətlə bağlanıb görəcəksiniz. Bura içəri şəhər qorğunun içərisinə girən icazə verilən hissə deyil. Bura parkinq ərazisinə giriş üçündür və yalnız sakinlər üçün icazə var burada parklamağa, təbii ki. Buradan heç bir icazə yoxdur içəri şəhərin ərazisinə girməyə. Orada müəssisələrin təchizat zəncirinin avtomobilləri deyilən bir hissə var. Bura bağlıdır. Buradan ümumiyyətlə harasa keçid yoxdur. İçəri şəhərə giriş olan yalnız piyadalara icazə var hər zaman kimi. Müəssisələrin təchizat zəncirinə aid olan avtomobillərin açıqlamasını mən deyim. Hansı ki bu firmalar ki var içəri şəhərdəki obyektlərə, belə deyək, marketə, kafeyə, restorana və s. mal daşıyırlar, ərzaq məhsulu daşıyırlar, çörək daşıyan avtomobillər,
su daşıyan, evlərə su daşıyan və yaxud marketə qazlı, spirtli içkilər daşıyan avtomobillər, yəni firmalara aid maşınlar o hissədən girə biləcək. Kameranın altında şəhər şəhərə xoş gəlmisiniz yazısı var. Amma dayanma durmağın qadağan edildiyi işarə qoyulub. Diqqətli olun burada. Yəni parkinq eləyə bilmərsiniz burada. Çünki içəri şəhərə tək giriş bu hissədəndir. Vəli Məmmədov küçəsi adlanır. Və bu hissədən yalnız ərazidə yaşayanlar, diplomatik nümayəndəliyin avtomobilləri, operativ texniki nəqliyyat vasitələri və müəssisələrin təchizat zəncirinə aid, yəni firmalara aid, necə ki indi yük maşını keçir, firmalara aid avtomobillər icazə verilir keçidinə və qapıda da hər biri yoxlanılır. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.